Spetin ixtirası ilə bağlı müxtəlif versiyalar olsa da, heç biri təsdiqini tapmayıb. Lakin məlumdur ki, ilk iki təkərli velospeti 1817-ci ildə Alman professor Karl Drez ixtira edib. Bu ixtira onun şərəfinə Drezina adlandırılıb. Velosiped iki əsr ərzində təkmilləşdirilərək bir çox dəyişikliklərə uğrayıb. Lakin dəyişməyən bir şey var. Velosiped sürmək həm sağlamlıq, həm də əyləncədir. Eyni zamanda velosiped uzaq məsafələri qısaldan vasitədir. Bəs sözün əsl mənasında köməkçimiz olan bu nəqliyyat vasitəsinə necə qulluq etmək lazımdır? Məsləhət görürük ki, yəni yumamaq şərti ilə nə qədər imkan varsa, sadəcə nəm əski ilə falan belə silmək şərti ilə o... Yəni, ancaq belə qulluq oluna bilər. Digər işlər ola bilər ki, sistem mexanizmin təmizlənməsi, misal üçün ulduzların yuyulması, sepin zəncirin yuyulmasında o məsləhət görür ki, servis şəraitində bu işlər görülsün. Yuyulduqca, hər yuyulmadan sonra velosipedin müəyyən yerlərində olan yağ artıq quruyur və o detallar sıradan çıxmağa başlayır. Velosiped həvəskarlarını maraqlandıran məsələlərdən biri də əyləcin ayaqda yaxud əldə olması, həmçinin sürət ötürücüsünün necə tənzimlənməsi ilə bağlıdır. Ümumiyyətlə məsləhətdir ki, təbii ki, əl tormozu. Ayaqda olan əyləc artıq köhnə dövrdə qalıb, həm də onlar elə bir şeydir ki, elementar, yəni zəncir yerindən çıxsa, sürülən halda hesab edin ki, sizin artıq tormoz sistemi işləmir. İstirmal vəziyyətlərdə əl tormozu daha effektiv olur. Xarab olmasın deyə birinci növbədə baxır velosipedin modelinə, cürəbəcürə velosipedlər olur. Elə velosipedlər olur ki, qabağda, məsəl üçün, 3 dənə ulduzlu, arxada 7 və yaxud da 8, elə olur qabağda 2, arxada 9. Yəni, bunları nəzərə alaraq elə bir kombinasiya seçmək lazımdır ki, zəncir... Yəni, paralel işləsin. Müasir dövrdə hər kəsin tələbinə cavab verən, yüksək performans və etibarlılıq nümayiş etdirən velosipedlərdən ən qabaqcılı elektrovelosipeddir. Onu fərqləndirən əsas xüsusiyyət yüngül, yığcam və səssiz sürət qutusuna malik olmasıdır. Elektrik motorlu velosiped, belə elektrobayk deyirlər. Onları ayıran odur ki, adi velosipeddən. Onlar özü getmir, lakin pedalı nə qədər güc verəndə, nə qədər güc basanda o... Daha da sürəti artır. Elə bir ki, kimsi sizi arxadan itəliyir velosipedinə, elə bir effekt yaranır. Müəyyən bir sürətə kimi, misal üçün 25-ə kimi o sizə kömək eləyir, 25-dən sonra artıq adi velosiped kimi işləyir. Müsahibimiz deyir ki, velosiped almaq istəyənlər ilk növbədə bu nəqliyyat vasitəsini harda sürəcəyini dəqiqləşdirməlidir. Çünki velosipedin bir neçə növü var. Şose, dağ, turistik və müxtəlif idman velosipedləri. Bugün ən yüksək tələbat şəhər velosipedlərindədir. Digərlərindən fərqli olaraq bu velosipedlər şəhər mühitində aşağı sürətli yürüşlər üçün nəzərdə tutulub. Əkbər Allahverdi, Yunis Əhmədli, Bəxtiyar Məcidli, ATV Səhər.